Bismillahirrahmanirrahim ve bihi nestaîn. Allahümme salli ala Muhammedin ve âli Muhammed. Esselamu aleyke hîne tusalli ve teknut. Esselamu aleyke hîne terka'u ve tescud. Daha ne taqatimiz var, ne de ki sabr-ı qarar. Bu dert ve gamlere gel, eyle çare, gec gelme. Cahanda müstezafin, bak penahı bir sensen. Tələs təvəccüh eylə, qıl nəzarə, gec gəlmə. Çıxıbdı zülm odu ərşə, yubanma, ya Mövla. Haraya gəl, bu cahan yandı narə, gec gəlmə. Salam əziz və hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Xoş gördük sizləri son ümid verilişində. Dəyərli tamaşaçılar, Həmişə olduğu kimi son ümid verilişi hər cümə günləri yayımlanır. İnşallah Allah Taala tofiq versə, nə qədər bacarsaq çalışacaq. İmam Zaman əleyhissalam zuhur edənə kimi bu verilişi davam etdirək. Ta ki, imamın gəlişinə bir zəmin yaradaq. İmamın gəlişi üçün daha da özümüzü hazırlayaq. O həzrətə mərifət tapaq, o həzrəti tanıyaq. Və Allah Taala bizə tofiq verdi, müvəffəq olduq bu son ümid verilişini yenə də bu müqəddəs məkandan, müqəddəs Cəmkəran məhcidində sizin huzurunuzda olduq. Və bu İmam Zamanla əlaqəsi olan məhciddə yenə də İmam Zaman barəsində söhbət edəcəyik. Və verilişimizin hörmətli qonağı da Höccətül İslam Vəl-Müslimin Hacı Sayvər ağadır. Ustad, salamun aleyküm, xoş gəlmişsiniz. Aleyküm salam, çox sağ olasınız, təşəkkür edirəm. Ustad, biz İmam Zaman barəsində söz çoxdur, amma istərik artıq zuhura doğru hərəkət edək, zuhura yaxınlaşaq və özümüzü hazırlayaq. Onun üçün imamın zuhurunun əlamətlərini tanıyaq. İmamın bir çox zuhurun əlamətləri var, amma o nişanələr, əlamətlər ki, daha da bizə xəbərdarlıq edir imamın gəlişini, imamın gəlişinin yaxınlığını bunlardan söhbət açacaq. Buyurun. Bismillahirrahmanirrahim. Mən də əziz tamaşaçılara salam ərz edirəm. İnşallah imamın həqiqi gözləyənlərindən, müntəzir olanlarından Allahu Teala bizi qərar versin inşallah. Amin. Bizim hədis qaynaqlarımızda 12-ci imamın zuhuruna bağlı əlamətlər vardı. Hətta Əlamət sözü işlənibdir. Əlamət, yəni bir şeydən başqa şeyi tapmaq. Bir sıra əlamətlər var, onunla imamın zuhurunu insan tapır ki, zuhur gəlir, zuhur yaxındır. Bu zuhur əlamətləri termini işlənibdir. Yəni bu əlamət sözü də elə ərəbi bir kəlmədir. Ərəbi bir kəlmədir. Və Quranda əlamət bir dəfə işlənibdir. Quranın özündə də əlamət işlənibdir. Hədislərimizdə çox-çox işlənibdir. Möminin əlaməti nədir? Məsələn, Əmirul Möminin əleyhissalam bir hədisdə vardır ki, "İnnə li əhlid-din əlamat yu'rafunə bihə." Din əhlinin əlamətləri var, ondan tanınarlar. Əlamət sözü Quranda bir dəfə işlənibdir cəm olaraq. Bəli, hədislərimizdə də geniş bu ifadə işlənibdir. Daha çox İmam Zaman barəsində? İmam Zaman barəsində yox. Ayrı mövzularda da, temalarda da işlənib. İmam Zaman barəsində tərkib halətində işlənibdir. Əlaimuz zuhur, zuhur əlamətləri, əlamətul qiyam, İmam Məhdinin qiyam əlaməti, bu cür formada işlənibdir. Qeyr az bu əlamət kəlməsi, ayrı kəlmələr də vardır ki, imamın zuhurunun əlamətləri unvanda işlənibdir. Yəni, bu sözləri deməkdən istəyirəm, onlar ki, istəyirlər dini qaynaqları araşdırsınlar, təkcə əlamət kəlməsini, sözünü tutmasınlar. Başqa bir sözlər də var, kəlmələr də var ki, onlarla cinə zuhur əlamətləri bizim qaynaqlarımızda araşdırmaq olar. Biri, ayə sözüdür. Ayə nişanədir. Quranda da ayə sözü işlənibdir. Quranın əslən ayələrinə ayə deyərlər. Çünki nişanədir. Quran özü
kulli aleme ayetlenipti. Çünkü kulli alem, kulli mevcudat Allah'ın nişanesidirler. Ayet, biz bir sıra hadislerde İmam-ı Zaman'ın ayeti, yani alameti. El-ayetu zuhur, zuhur nişanesi, zuhur alameti. Ayet kelimesi de bir sıra bizim hadislerimizde zuhur alameti adıyla işlenibdir. Yani, ki mənası ile nişane mənası. Nişane mənasındadır. Yani biz istesek araştıraq kaynakları, fakat alamet termini deyil. Ayet de işlenibdir. Hatta delalet sözü de işlenibdir. Delailu zuhur. Delilu zuhur. Delalet ne mənada? Yani alamet, nişane. Bu da ile nişane. Bu da nişane. Bir ayrı kelimeler de işlenibdir. Ama bu kelime çok ehli sünnet kaynaklarında bu kelime çok zuhur alameti unvanda işlenibdir. Bizlerin hadislerinde de var Ahl-i Beyt məktəbinde. Ve Ahl-i Sünnet hadislerinde adeten zuhur alameti əvəzində bu kelime çok işlenibdir. Məlahim ve fitən. Hatta bir sıra hadisi kaynakları bu fəsil açıblar. El-məlahim vel fitən. Fəslul məlahimi vel fitən. Hatta kitablar bu unvanda yazılıb. Kitablar yazılıbdır. Şeyh Mufid'in bir kitabı var. Fitan adında məlahim. Bəli, bəli. Çün bizim hədislərimizdə məlahimin də əz eləyəcəm. Məlahim məlhəmə sözünün cəmidir. Yəni döyüşlər, müharibələr, qan tökmələr. Məlahim bu mənayədir. Çün axırı zamanda döyüşləri, qan tökmələri, bir sıra savaşlar olacaqdır. Məlahim o mənayədir. Fitan imtihanlar. Fitne sözünün cəmidir. Pəs döyüşlər və imtihanlar. El-məlahim vəl-fitən bu mənayədir. Bu bir dənə unvandır. İşarədir zuhur əlamətlərinə. Ki zuhur dövrünə yaxın bir sıra döyüşlər, bir sıra qan tökmələr olacaqdır zülm olaraq və bir sıra imtihanlar da olacaqdır möminlərə. Çoxlu çətin imtihanlar da olacaqdır. Bəzən görürsən hədisdə var sübh İmanlı çıxır evindən, axşam imansız qayıdır. İnsan bəzi yerlərdə, bəzi şəraitlərdə gərək imanını qoruya, çün fitən. Yəni hətta bəzi hədislərdə var ki, axır zamanda iman saxlamaq sanki insan əlində bir köz saxlamaqdan çətin olacaqdır. Çün bilirsiniz ki, şübhələr bir tərəfdən, cazibələr bir tərəfdən, yəni bir tərəfdən insanın əqlinin o şübhələrlə doldururlar. Əql kamilən bir sabit bir qərarla məsələni dərk eləyənməsin. Digər tərəfdən qəlbini vəsvəsə ilə cəzbləndirirlər. Reklamla, bir sıra vəsvəsələrlə insan ayrı tərəfə meyl eləsin. Xüsusən axır zamanda bunlar daha çoxdur hal-hazırdakı vəziyyətdə. Yəni 50 il, 100 il bundan qabaq belə bir, yəni bu qədər vəsvəsə edici bir şeylər yox idi. Bəli, indi cazibə edicilər. Nə qədər televizor belə bir yayılmışdı ki, insanlar bu qədər şübhələrlə eşitsinlər, tanış olsunlar, ya krosslar, telefon, internet. Ha, indiki zaman daha çox o zuhur əlamətlərinə oxşayır. Üstad, bu zuhur əlamətləri burada bir neçə kəlmələrdir. Əlamət kəlməsi, ayə kəlməsi, fitən, məlahim kəlmələri. Bir dənə də qaldı axırız zaman. Bu ifadə də var. Əlaim axırız zaman. Əlbəttə axırız zaman sözü geniş ifadədir. Elə Peyğəmbərimizin dövründən tutur ta qiyamətə qədər. Yəni axırız zaman fəqət bir xas İmam Məhdinin zuhuri və qiyamına aid deyil. Eyni halda ki İmam Məhdinin zuhuri və qiyamı da axırı zamanın xasiyyətlərinin içindədir. Yəni, bir ifadə də var, bəzi bizim İmam Məhdi aid olan əlamətlər, İmam Məhdi aid olan Əcəlallahu Teala Fərəcəhu Şərif hədislər axırı zaman ifadələrində gəlibdir. Yəni, bir nəfər istəsə araşdırsın, bu kəlmələr görəcəkdir zuhur əlamətləri, zuhur ayələri, zuhur dəlalətləri, məlahim və fitən və axırı zaman duru. Doğru. Üstad, bunu qeyd etmək istəyirəm ki, yəni bunların fərqi nədədir? Bəziləri araşdıranda, yəni bəzi hədisdə əlamət kəlməsi gəlib, bəzi hədisdə ayə kəlməsi, bəzilərində fitən kəlməsi.
fitneler. Bunlar yani neyse bir hatırladır mı, neyse bir insanlara çatdırmaq istəyir? Bəli, bax onun bir məsələni neçə açıqı ilə baxmaq olar. Yəni bu həm zuhura əlamətdir, yəni sənə ümid verir. Həm fitəndir, yəni sən gələ səbr eləyəsən. İmanı burada yoxlanır. Yəni hərəsi bu məsələyə neçə açıqı ilə baxılır. Yəni bir hadisənin mümkündür neçə üz ola, neçə cəhət ola, neçə tərəf ola. Bir cəhətdən bu əlamət ola, bir cəhətdən sənə imtihan ola, bir cəhətdən bir insan diqqət eləməlidir, nizarət eləməlidir özünə. Nişanədir Allahın əzəmətinə, nişanədir Allahın rububiyyətinə. Neçə cəhətlər nəzərə almaq ola. Doğrudur. Ustad, bu əlamətlər, yəni bunların hər biri zuhura yaxın olmaq, uzaq olmaq, yəni bunlara dəlalət edir. Misal üçün, bəzən zuhur əlaməti gəlir, bəzən mütləq surətdə gəlir, axır zaman əlaməti, bəzən fitən, fitnələr kəlmələri. Yəni bunlar bir xas bir şey, fərqləri var. Əlamət termini demək olar o birsilərdən xassıdır. Yəni daha yaxın bir daha yaxın. Fitən, yəni o dövrə aid imtihanlar. Bunun bir də fitənlərin hamısı konkret deyil, hətmi deyil. Əlamətlər də biraz içində hətmi əlamətlər də var. Digər zuhura yaxınlıq da vardı bilələrində. Bəli, axırız zaman ərz elədim də, axırız zaman Peyğəmbərin dövründən başlayır ta qiyamətə qədər. Ona görə bir sıra hissəsi düşür zuhur hissəsinə. Axırız zamanda belə olacaqdır. Bu mənası budur ki, imam zamanın zuhurunda belə olacaqdır. Mənası budur ki, son qiyamətə yaxın illərdə belə olacaq. Bir düşdə də var, bunu sonralar gərək geniş danışam, o da budur ki, bəzən zuhur əlamətləri qiyamət əlamətləri ilə bir yerdə gəlibdir. Doğrudur. Ki, əşratu sa'ə ifadəsi işlənibdir. Sa'ə yəni qiyamət. Çünki nacahan olacaq, birdəm olacaq deyərlər o saat. O saatin əlamətləri, yəni qiyamətin əlamətləri. Zuhur İmam Məhdi, əcəlləllahu tərəf şərif, bəzi hədislərdə sən qiyamət əlamətlərindən sayılıbdır. Onlar da bir ayrı bəhsələrdir. Məsələn, Sofyani həm zuhur əlaməti sayılıbdır, həm qiyamət əlaməti sayılıbdır. Bunlar da özü bir dənə bəhsidir, yığmaq lazımdır. Çox gözəl. Dəyərli tamaşaçılar, az bir fasiləyə ayrılırıq. Bu müqəddəs məkandan, bu müqəddəs zamandan ayrılmayın. يا ابن الأنوار الزاهرة يا ابن الأعلام الباهرة يا ابن الشهوب الثاقبة يا ابن السبل الواضحة يا ابن العترات الطاهرة يا ابن الأنجوم الزاهرة يا ابن الأعلام اللائحة يا ابن العلوم الكاملة يا ابن طه والمحكمات يا ابن ياسين والذاريات يا ابن طه والمحكمات يا ابن ياسين والذاريات يا ابن الطور والعاديات يا ابن النعم السابغات متى ترانا ونرى Bəli, məhtərəm tamaşaçılar, verilişimiz davam edir. Son ümid verilişini izləyirsiniz. Hal-hazırda son ümid verilişini müqəddəs Cəmkəran məscidindən izləyirsiniz. Verilişimizin hörmətli qonağı Hacı Sayvər ağadır. Ustad, biz zuhurun əlamətlərindən danışırdıq. Buyurduz ki, bəzən qiyamət əlamətləri ilə zuhur əlamətləri qarışır ya hər ikisinə dəlalət edir. Yəni, bunlar nə üçün belə? Biz bilirik ki, zuhurun əlamətləri qiyamət əlamətləri ilə fərqlidir. Çünki İmam Zaman Əleyhisselam zuhur edəndə artıq nə fitnələr var, nə müharibələr var, hər dünya ədalətlə, sülhlə dolacaq.
hansı əlamətlərdir ki, həm bir növ zuhurun əlamətlərdir, həm qiyamətin əlamətidir? Ya ümumiyyətlə bu əlamətlər bir növ səhv düşüb, ya hədislərdə səhv anlayış var, necə? Yox, səhv düşməyib ki, baxın, xod İmam Məhdinin zuhuri qiyamətin özünün yaxınlaşmağıdır. Yəni, İmam Məhdinin zuhuru özü əlamətdir qiyamətə. Qiyamətə. Ona görə çoxlu mövzular ki, İmam Məhdi Əccəlləllahu Teala Fərəcəhu Şərifə aiddir, gətiriblər hədis imamlarımız qiyamət əlamətlərində də zikr eləyiblər. Yəni, doğrudur. Bir, iki dənə burada bir məsələ var. Bir zuhuru bir xas özünə baxmaq. Bir də yox, zuhuru qiyamət əlamətlərinin içində baxmaq. Yəni, zuhur əlamətlərinin bəzisini gətiriblər elə qiyamət əlamətlərinin içində. Niyə? Çünki İmam Məhdinin gəlişi və hökuməti özü qiyamətin elə gəlməyinin nişanəsidir. Çox gözəl açıqladınız. Bu həmişə mənə bir sual yaranırdı ki, bəzi əlamətlər var ki, qiyamət əlaməti kimi adlanır. Amma baxırıq ki, bu qiyamət əlaməti kimi qiyamətdən öncə ola bilməz, zuhurdan öncə ola bilər. Misal üçün, bəzi kişilərin, qadınların əcib-qərib geyimi, rəftarı, yəni belə bir əxlaqsızlıqlar qiyamətdən öncə olmağı ağla sığmır. Çünki qiyamətdən öncə imamın zuhuru olacaq ki, dünya sülhlə, ədalətlə dolacaq. Buyurduğunuz kimi, bəs qiyamət əlamətləri əhatə eləyir zuhur əlamətlərini. Zuhur əlamətlərindir. Çox gözəl. Ustad, bu barədə söz çoxdur, amma yəqin ki, tamaşaçılarımız da çox tələsirlər, gözləyirlər ki, o zuhur əlamətləri görəsən hansılardır ki, daha çox insanı ümidvar eləyir imamın gəlişinə. Yəni, bir növ axırı zaman kimi yox ki, məsələn, Peyğəmbərin zamanından başlayır qiyamətə kimi. O əlamətlər ki, bir növ həqiqətən əlamətdir, nişanədir, bir insanı qəflətdən oyadır ki, imamın zuhuru yaxındır. Bunlar hansı əlamətlərdir? Bir növ hədislərdə bunlara hətmi əlamətlər deyilib. Bəli, necə ki buyurduz, bizim hədislərimizdə iki cür əlamətlər var zuhura. Pəs biz məsələni araşdıranda bir umumi axırı zaman dövrünün əlamətləri kimin. Ki o düz geniş ola bilər. Geniş ola bilər. Mümkün deyilsən zuhura, zuhurdan sonra ola. Zuhurdan qabaq ola. Yəni o axırı zamanın əlamətləri kimindir, ya qiyamətin əlamətləri kimindir. Çox da zuhura müjdə deyil. Bəli. Zuhura bəhsə aiddir. Məsələn, xurucu Sofyanı var. Bu xurucu Sofyanı əşratu sa'ə hədislərində də var. Qiyamətin əlamətlərindən. Eyni halda biz gəlirik, görürük ki, bu zuhur əlamətlərindəndir də. Özdə hətmi zuhur əlamətlərindir. Amma tamamı qiyamət əlamətləri, tamam axırı zaman xasiyyətləri bunun taydəyi. O ihatəlidir. Pəs biz bu mövzunu araşdırsaq, gələk qeydaq, gələk ancaq zuhur əlamətlərində tapaq bu məsələni. Yaxud zuhura ayrı kəlmələr ki, ərz elədim. Ayət-ü zuhur, ya dəlil-ü zuhur, bunlar da tapaq. Yaxşı, o bəzi alimlər zuhur əlamətlərini ayrı bölmələri də bölüblər. Amma o iki hədis qaynaqlarında biz nəticə ala bilirik. Zuhur əlamətləri iki cürdür. Yəni bu hədisə istinad da var. Hətmi, hətm olmayan. Yəni hədisdə gəlib hətmi əlamətlər. Hətmi hədisdə konkret, yəni hətmi idi. Bu olmalıdır. Məsələn, İmam Sadiq əleyhissalam, Şeyx Səduq bir nəql eləyir İmam Sadiq əleyhissalamdan. Buyurur ki, qəblə qiyamil qaim xəmsu əlamatin məhtumat. İmamın qiyamından əvvəl 5 dənə əlamət var, konkretdir, hətmidir. Mütləq olacaq. Mütləq olacaq. Yəni, o birisilər mümkündür olmasın. Mümkündür olmasın, şəraitə bağlıdır. Yəni, o olub-olmamağı şəraitə bağlıdır. Mümkündür ola, mümkündür olma. Vəli, bu 5 dənə əlamət hətmidir. Pəs, hədislərə görə görsən, məhtumat termini işlənibdir. Hədislərə görə ya bəzi terminlərdə vardır ki, ifadələrdə var, la yəkunu illa, zuhur olmayacaq məcər bu ola, la buddə, cərək bu ola. Bunlar ifadələr görsədir ki, bir silah əlamətlər var, imamın zuhurun əlamətlərindən
ad koymaq olar. Hadis kaynaklarında hatmi alamətdir. Yani bunu istinad eləmək olar ki, dini kaynaklarda hatmi alamətdir imama zikr olunur. Bunlar burada 5 tanedir. 5 tanedir. Bunu həm İmam Sadiq aleyhisselamın hadisi neçə dana hadislərdə vardır ki, bu 5 tanedir. Ərz edeyim xidmətçi. Bir, xəmsu alamatın qəblə qiyamil qaim. İmam buyurur ki, biri əs-seyhətu. Biri səmavi nidadı. Göğdən nidadı. Seyhə. Və Sofyani. Yəni, xurucu Sofyani. Sofyani adında bir şəxsin xurucu. Qiyamı. Qiyamı. Vəl xəsf. Xəsf yəni yerə girmək, batmaq yerə. Torpa, yer açılıb batmaq yerin içinə. Xəsf. Yəni bu da Sufyanın yerə batmağı. İndi Sufyanındır, vəli bu hədisdə ifadə eləməyibdir, fəqət xəsf gəlibdir. Amma o bir hədislər bunu mənə eləyib ki, bu xəsfdən məqsəd nədir, harda olacaqdır. Haman Sufyanının qoşunudur, özü də çox işarə olunmayıbdır, özü də olacaq, olmayacaq o nəyin içində? Yerə batanlar. Yerə batmaqda. Çünki bir sıra hədislərimizdə vardır ki, Sufyanını imam özü öldürəcək, imamın əli ilə öləcəkdir. Ama qoşun, yani Sofyanının qoşununun bida məntəqəsində yerin içine batmağı möcüzə olarak bu da əlamətlərdəndir ki, izah edəcəm. Və qətlun nəfs zəkiyyə. Bir paç bir insanın, paç bir ruhun nahəq öldürülməsi. Yani bunun adı açıqlanmır. Adı nəsli açıqlanıbdır və o ərz eləyəcəm nəsli. Yəni bu nəfs-i zəkiyyə bunun adı deyil. Adı deyil. Nəfs, yəni burada can, ruh. Paç bir insan. Paç bir insan. Amma bir sıra ayrı hədislərdə vardır ki, min nəsli İmam Hüseyn əleyhissalam. İmam Hüseynin nəslindəndir. Doğru. Vəl Yəmani. Bir də Yəməndən bir dilavəri, bir sərdari, bir insan. İgid bir insanı xuruc eləyəcəkdi və insanları həqqə və düzluğa dəvət eləyəcəkdi. Xurucu Yəmani deyirlər. İmam Sadiq aleyhisselam buyurur ki, bu 5 əlamət hətmidir. Gərək ola, konkretdir. Zuhurdan öncə. İndi bu gərək bəhs eləyək. Qəblə qiyamil qaim buyurur. Bilirsiniz ki, bir dənə bəhsi var məhdəviyyət mövzularında, İmam Məhdiyə ait mövzularda. Aya zuhurla qiyamın fasiləsi var ya fasiləsi yoxdur. Mümkündür bir nəzəriyyəyi söylənilə hədislərin araşdırmasından ki, imam zuhur eləyəcək, qiyamı biraz fasilə ilə olacaq. Ona görə bir sıra əlamətlər mümkündür zuhurdan sonra qiyamdan əvvəl ola. Bir sıra hədislər də, əlamətlər də mümkündür zuhurdan əvvəl ola. Yəni bu bəhsi gərək zuhur əlamətlərində biraz araşdıraq, ondan sonra bir müstəqillidə bəhs olunur ki, aya zuhurla qiyam eynidir, ya zuhurla qiyam ayrı-ayrı ifadələrdir. Yəni, mümkündür, beləncə bir nəzəriyyə hədislərdən istinbat ola, hədislərdən aralarda zaman olsun, fasilə olsun və nəzərə gəlir budur. Yəni, qiyam ayrıdır, zuhur ayrıdır. İmam zuhur eləyəcək, qiyam zuhurdan sonra olacaqdır. Doğrudur. Ustad, amma tək-tək bu əlamətlərə gələk, bunlar barəsində daha dəqiq müzakirə edək. Burada birincisi göydən səs gəlməkdir, nida gəlməkdir. Bu nida barəsində çox suallar oluna bilər ki, bu nida necə olacaq, kim tərəfindən olacaq, kimlər bunu eşidəcək, nə deyiləcək bu nidada? Bəli, bu gözəl bir sualdır və İmam Məhdinin əlamətlərini tanımaqda bir əsaslı məsələlərdən biridir. Bilirsiniz ki, əvvələn nida kəlməsi işlənibdir, bəzi hədislərdə seyhə kəlməsi işlənibdir, sot işlənibdir. Yəni, bizim bu mövzuda 3 dana ifadə hədislərimizdə var. Yəni, bu əlaməti biz bu 3 ifadə ilə araşdıra bilərik. Araşdıra bilirik. Nida ki, çoxlu rivayətlərdə nida gəlibdir. Seyhə az gəlibdir, nida çox gəlibdir. Seyhə nida ilə fərqi biraz
uca səsə deyirlər seyhə. Seyhə uca səsə. Sot hər səsə deyirlər. Uca qeyri uca qeyr, yəni. Uca, əlbəttə bunlar cəm ola bilər ha, yəni uca səs də, soğutudur da, nidadır da. Yəni ustad bu üç ifadə bir həqiqəti, bir mənanı bizə çatdırır ya bunların hər biri misal üçün başa salır ki ayrı-ayrı olacaq, biri uca olacaq, biri uca olmayacaq. O bir dənə nəzəriyyədir ki, mümkündür bəzi hədis alimləri deyərlər, nida seyhədən ayrıdır. Yəni həqiqətləri fərq eləyir. 2 dənə əsən olacaqdır. Bir sıra zuhur üçün biz indi hədislərin araşdırdığında görəcəyik xüsusi zuhurdan əvvəl də nida var, zuhurdan sonra da var. Mümkündür buna bu nəticəyə yetişək ki, zuhur əlamətlərindən nida da var, qiyam əlamətlərindən də nida var. Mümkündür biri nida olsun, digəri seyhə olsun ki, burda uca səs. Bəli, bəli. O nəzəriyyə sahibləri də var. Və hədislərimizdə də buna bir işarələr vardı. Mən əsli bu seyhənin olmağını hədislərdə sizə ərz edeyim, oxuyayım ki, İmam Sadiq əleyhissalamdan bir nəfər sual edir ki, bu xuruc ki buyurursunuz bizim nəslimizdən bir şəxsi xaric olacaq, qiyam eləyəcək, hava olacaqdır. Sual edən İmam Sadiq əleyhissalamdan vaxtından soruşur. Doğru. İmam cavabında bunun buyurur ki, inna əhləl beyt la nüvəqqət. Vaxt təyin etmirik. Biz vaxt təyin etmirik. Və qəd qalə Muhammed sallallahu aleyhi və aleyhi və səlləm kəzibəl vəqqatun. Bizim cəddimiz də deyib ki, vaxt təyin edənlər yalan deyirlər. Yəni, Peyğəmbər vaxt təyin edənləri yalancı saymağın məqsəd imamın zuhurunun vaxtını təyin etməkdir. Bəli, imamın zuhuru. Burada İmam Sadiq əleyhissalam imamın zuhuruna aid sualda cavab verir. Mümkündür qiyamət məsələsində də elə bunun tayıdı. Yəni bir hökm mümkündür iki mövzuda ola. Yəni iki mövzuda bir hökm ola. Sən həm dəstəmaz alsan namaz qılmaq üçün, həm dəstəmaz alsan Quran oxu, Quranda toxunmaq üçün. Kəzibəl vəqqatun həm aid ola qiyamətin vaxtı təyin eləməyinə, həm aid ola imamın zuhurunun vaxtını təyin eləməyə. Yəni bu imam burada onun sualındakı zuhurun İmam Mehdi'nin xurucunun qiyamının vaxtını soruşur. Bu sözü istinad edir kəzibəl vəqqatun. Məlumdur bu hədis o məna ki İmam Sadiq əleyhissalam bu hədisi bizə buyurur. Vəqqatdan məqsəd İmam Mehdi'nin qiyamını deməkdir. Eyni halda bunun imtinası yoxdur, o bizi qiyamət vəxtində mənası olsun. Bir, geniş bir mənası olsun, bir nümunəsi İmam Mehdi Teala Fərəcəhu Şərifin qiyamı olsun, bir nümunəsi də qiyamətin baş tutması olsun. Sonra İmam devamında buyurur, ya Əbə Muhammed, inna quddam hazəl əmr xəmsu əlamatı. Bu əmr, əmrdən məqsəd yəni qiyam. İmamın qiyamından qabaq 5 dənə əlamət olacaqdı. Əvvəluhunnə ən-nida fi şəhri Ramazan. Doğru. Çox gözəl. Ustad, təəssüf ki, verilişimizin vaxtı sona çatdı. Biz inşallah birinci əlamətdən söz açdıq, amma hələ bu barədə suallar çoxdur. Bu barədə çox danışacaq. İnşallah növbəti verilişdə nidadan, bu nidanın mahiyyətindən, həqiqətindən söhbət açacağıq. Çox təşəkkür edirik sizdən ki, dəvətimizi qəbul edib gəldiyinizə görə. Çox sağ olun. Dəyərli tamaşaçılar, təəssüf ki, verilişimiz tamam oldu. İnşallah çalışacağıq növbəti son ümid verilişində də elə bu müqəddəs məkanda İmam Zaman barəsində söhbət açaq. Tayin ki, daha da imama olan eşqimiz, məhəbbətimiz artsın, daha da imama olan bağlılığımız çoxalsın və ümidvarım ki, verilişimiz xoşunuza gəldi. Xüsusilə bu müqəddəs məkanda olduğu üçün sağ olun və salamu aleykum və rəhmətullahi və bərəkatuhu.
Thank you.